İndi təqdim edəcəyimiz sujeti də son dərəcə diqqətli izləyin, çünki söhbət virusa yoluxma riski olan qida məhsullarından gedir. Almanya'da ət məhsulları ilə işləyən insanlarda koronavirusa kütləvi yoluxma aşkarlanıb. Belə kollektivlərdə çalışan insanlarda kütləvi yoluxmalar qeydə alına bilər. Bu halda həmin adamlar ünsiyyətdə olduğu şəxsləri də yoluxdura bilərlər. Qidalarla bağlı Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi və İmumdünya Səhiyyə Təşkilatının nümayəndələri dəfələrlə məlumat veriblər ki, bu məhsullar yaxşı bişirilərsə risk amili azalır. Lakin suşi və çiğ balıq məhsulları ilə bağlı bir sıra təhlükəli iddialar səsləndirilir. Biz də suşi hazırlanan bir neçə restoranla əlaqə saxladıq. Onlar insanlara çiğ balıqla yanaşı, hissə verilmiş balıqdan hazırlanan suşi də təklif edirlər. Hansı tərkibdə suşilər sifariş verə bilərəm? Rəis dediyi tərkibdə xanım. Bütün bizdə menüdə nə varsa, o bütün oraları sifariş verə bilərsiniz. Yəni, içərisində çiğ ət olmayan suşilər də var? Bəli, var. Koronavirusa görə biraz narahatlıq var. Ona görə fikirləşirdim ki, bəlkə çiğ balıqdan... Mütəxəssislər bildirir ki, bütün növ ət məhsulları yaxşı hazırlanarsa, yuyulması mümkün olan qidalar yuyularsa, eyni zamanda digər qida məhsullarında düzgün termiki tələblərə riayət olunarsa, yoluxma halları qeydə alınmaz. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyindən verilən məlumata görə, İmumdünya Səhiyyə Təşkilatı koronavirusun heyvan mənşəli xəstəliyi olduğunu təsdiqləsə də, onun birbaşa heyvan mənşəli qidalardan insana keçdiyi faktını təsdiqləmir. Birinci, əmin olmaq lazımdır ki, heyvan sağlam olduğu halda kəsilsin və onun ətindən istifadə olunsun. Sonra ət mütləq yaxşı pişirilməlidir. Eyni zamanda ət pişirilməmişdən qabaqda bu kəsirlərkən, daşınarkən müəyyən gigiyen şərait gözlənilməlidir. Bugün Azərbaycanda çiğ şəkildə istehlak edilən balıq məhsulları var. Tövsiyə olunur ki, insanlar suşi və digər çiğ şəkildə istehlak edilən qidalardan uzaq dursunlar. Əks təqdirdə virusa yoluxma riski ola bilər. Eyni zamanda ət və ət məhsulları istehsal edilən müəssisələrdə gigiyenik normalara daha çox riayət olunmalıdır. Yetər Kərimli, ATV Xəbər.